Sponsorlar: Azad Həyat Rehabilitasiya Mərkəzi, Azad Yaşayış Özəl Tibb Mərkəzi. Lotu deyilən şey yoxdur, rebitiv, şey, tamam. Otu, koçu, bunlar silinib yer kürəsindən. İndi hal-hazırda insanları düşünmüş şəkildə utilizasiya edirlər. Bütün kainatda. Ağıllı dövlətin həmişə ağıllı milləti olar. Ağılsız millətin də keyfiyyətsiz dövləti olar. Milləti qoruyub saxlayan dövlətdir. Əgər bir dövlət ki, öz millətini qoruyub, öz xalqını qoruyub saxlaya bilmirsə, o dövlət gecə-tezi məhv olmalıdır. Mənim o danışıqların, dediklərim bütün bu cavan uşaqların, gənclərin hamısına bir örnəkdir. Deməli, dostlar, hər kəsi salamlayıram. Çoxsaylı istəkləri nəzərə alaraq, bir ildən çox müddət öncə biz bir gözəl dayımızı, axsaqqalımızı çəkmişdik, Arif dayını. Bizim düşmənlərimiz olan ermənilərin qənimi. Gəlmişik onu yenidən çəkməyə, yenidən maraqlanmağa. Salam nənə, necəsiz? Bura Arif dayının yaşadığı, Kürdəxanında yaşadığı binadır. İndi binada olan gözəl bir bunun blokunda olan mənzərəni sizə təqdim edəcəyik. Neçənci mərtəbə? 8. Qapıda pastayan açıq. Gəlmək olar Arif. Assalamu əleykum. Tənha canavar, yeni iliniz mübarək olsun. Nə var mı? Ətərsiz. Neyiniyirsiniz? Nə də, Allah'a deyib durmuşam. Asıb dən, Arif dən kurtkasını da görək olacaq əyninə. Arif dəyə, sənin üçün dən kurt qalmışıq. Bax gör, əyni və necədir. Onu soyun hə. Oldu. Əla. Mübarəkdir. Qəşəng. Evdəki səliqə səhman öz yerində. Maşallah, əla. Mənim necə? Mənim sağlamam. Mənim türmədə bir nə kırsa dostum var idi. Aha. Sən başa düşürsən, o kırsa. Birinci hələ balaca idi, kamerada da, bilsən necə o, kamerada istər-istəməz yorulursa nə qədər gəzmək olar, üç addım arxadala, qabağa, get, gəl. Uzanırdım yerə, bir də gördüm, bu deşiklər çox da orada. Ancaq siçovlar orada çox idi, ha. Yalan siçovlar var idi. Bir də gördüm, balaca bir siçovul çıxıb, belə başım belə belə kirir, görəm, az da heyvanda. Bizə də payok verilir, 250 qram çörəkdir, o da zıx kimi, inanırım sənə ki, sıxırdın suyu çıxırdı, vırırdın divara, yapışırdın divara. Taxta bitib bit. Bizən o görən insanlar bilir ki, mən nədən danışıram. Hansı türməyə görə, hansı, harada yerləşir? Sefrolla, o xantımaz, o balaca mujiklər var, adamlar orada, balaca insanlar, onların da kökü kəsilir, qalmayıb demək olar ki. Sever, Sever Nural. Şimalda. Hə, Şimalı Uralı. Taygadır da orada, ümumiyyətcə taygadır. Başdan ayağa taygadır. Orada 60 dərəcə şaxta olurdu. 60-64 dərəcə çıxırdı. Sən təsəvvür elə ki, o çörəyin için kubik eləyib qoyurdum o deşiyin qabağına. Götürürdü, qaçırdı. Belə-belə-belə-belə yavaş-yavaş mən onu çəkirdim çörəyə arxaya. Artıq o get-gedə girirdi kameranın içinə. Sən inanırsan, bir ay çəkmədi heç o. Siçol artıq. Oldu mənlə dost. O kamerada qaçırdı ora, qaçırdı bura. Üstündən qaçırdı, o banırdı. Mən özümü artıq tək orada hiss eləmirdim. Elə bilirdim, hansı bir canlıdır mənlə. Mən ona danışırdım. Söhbət eləyirdim onu ilə, vallahi billahi. Bir gün necə olduysa, bir balaca qrev göndərmişlər. Çay, o pişirin sigaret. Tək qalırdınız ha otaqda? Təkdir də, ora, adinoçkadır. Neçə il tək qalmışsınız?
11 yıl ben Acinoçka'da, 11 yıl Acinoçka'da saklıyorlar. Odaki spetspasanı yazırlar, o rejimlik vardı orada. Sadirjani Acinoçka sistemi de, Acinoçka kamera. İnsan tesir ediyor, bir gün bu siçoğu gördün, kaçır kapının yanına, kaçır oraya geliyor, etrafında fırlanır. Bilmiyorum ahı bu nedir, dilim başa düşmürem. Oraya soruşam, ne oldu be? Bana dedim hastalendi, ne oldu Allah eylemez. Gitti, fırk girdi bir skorasına, bir başa deşiğin içine. Bir beş dakika geçmedi, bir de gördüm kapılar açıldı. Töküldüler. Oradan bunlar bildi ki, neyse grev gelip benim. Ne grevi orada? Öyle her kameraya biraz dayandı. Çaydan, sigaretten ki, sigaret orada sen çeken de yelebilirdin, bilsene de, Marlboro çekirsin. Nedensin? Ben bir sigaret atmışım, inanırım sana ki. Derim ben ne ahmak şeymiş o zarazı. Bütün organizmi o köreliğe koyuyor orada, sigaret. Bir sözle, bunlar aktardı, oraya buraya akır gibi taptılar, naçık taptılar. O çayım da, sigareti de götleri atlarım. Paraşaya. Esselam, razı, bales. Özlerinden razı bulabilsin. Biri vardı mayor. Böyle baktı, ne işte o kesanı. Ne oldu? O yine sen o brata grev göndersin. Ben de ne diyeyim bunlara, hiç ne. Hem sağ olasın. Onlar gittiler. Onlar gitti, o taşı götürdüm, attım oyuna. Siçoğul çıktı, eller üstüne yandı, böyle bakır bana, böyle belirleyir. Diyelim, ben indi senin başa düştüm. İndi senin başa düştüm. Hisseliyirmiş ha. O bilirdi, hisseliyirdi. Demeli her haftanın sonu medbrat gelirdi. Kime derman zaten, kim baş ağrı, kim ne, karın ağrı, her yere bir şey verirdi. O geldi dedim, bana biraz bint. Bilir ki bint olmaz, icaza yoktu. Çünkü bint özlerini asabilirler, çoklar özünü asır. Hadi ayakkabı verirler, onun ipini çıkardılar. Kaşık tahtadan kaşık verirler. Ki demirden de kaşık olmadı. Taçiteli birbirini bir yersen, prakulka çıkanda sokurlar, birbirini öldürürler. Bin tavşıma yavaşçadan attı aşağı, kapıyla o reşotkanın arasına. İhtiyar diyene bakıyor yanında. Ya şu neyse. Bunlar demeyin sen tesevvüle yine ki, kapını bağlayıp gidenen sonra bu ben böyle bu siçoğula dikkatle bile baktım. Sen inanırsan hele bir ki bu bana teselli verir de bilse nece de insana. Aldım böyle ovucum içine dedim ha kurbanım Allah'a. Bu muydu balaca bir hayvan? Gör ne kadar mesafeden, ne kadar bir müddette ulan hissediyordu bu hayvan. Hayvan hissediyor, insan insanlığıyla bu boyda kainatta yaşıyor. O başa düşmüyor ki bu hamısı burada ne varsa müvekkatidir. Bizim özümüz burada müvekkati yaşıyoruz. Demek tahminen bir, iki hafteden sonra yine böyle bir varyant alındı. Gördüm kaçır oraya kaçtım, buraya gel buraya. Sigareti de, çayı da büktüm bunun, doladım. Karnına bıraktım o deşiğe deşiğe maşallah gitti. Taşı da koydum oraya, indi gelip dökülür, aktarırlar. Çekip dağıldılar derim, adam bir tane lom getirin ben de size kömeyleyim, dağıldım buraları. Divar da sökün derim. Buna baktı, derim işte o kasana. Derim biz biliriz ki sana grev gelip. Ömer'de hiç ne yoktu, aktarın. Sökün, dağıdın. Şimdi ben böyle dedim, bunlar laf kızışırlar. İnanırsanız kamerayla bir ki... Yeri şey kalmıyor bu aktarmasına. Ahırda bu... Puraşkası böyle kaldı, başım böyle kaşıldı. Haşeratın biriydi. Hadi vay. Yok da işte. Sef şey verirler, nabotka verirler. Neyse, gittiler. Gidene sonra inanırsan... Bir beş dakika geçti, taşı gitti bu yana. Çıktı derin de vay, gel. O kırsa 4 yıl benimle o kamerada dostluk eyledi. Daha beni başka bir zona köçürünce. İnanırsan ben o gedende o deşiğiyle bağladım ki davir de çıkmasın. Ona nice hudafsizleştim bir tane onu Allah bilir. Hayvan hayvana hissedirdi ki benimle ayrılırım. Onu özgüne yaparmak mümkün değildi, gayrimümkündü.
Sözümü canı neye getiririm? Ben sözümü canına getiririm ki, bizim bazı insanlarımız var ki, o söğüşüne, təhkirine, birbirine karşı, ne bileyim, nifretine. Sen onu yaxşı bilginə, eğer kimse sənə nifret edir, kimse səni söyürsə, deməli onun vəziyyəti çox gergindi. Onun durumu da çox pisdi. Çünkü onun nə əxlaqı qalıb, nə vicdanı qalıb. Bunların dalının qabağı, ağızından dalı eynidir. Kanalizasiya, paraşadır. Bunlardan insan, bunlar insan da ölünməyəcək. Başlayacaksınız, bunlar ancaq gizlənib haradasa arxadan neysə danışmağı bacarırlar. Ancaq üz-üzə gəlib neysə sənə deməyə onun duxu çatmır. Çünki ona ruh deyilən şey bunda yoxdur axı. Bu şeytan törəmələrdir. Başlayacaksınız, yox. Yetmiş ildir həyat sürürsüz. Tənhasız. Tənha deyəndə yəni heç kim yoxdur, ailə yox. İnsanın əsas ailəsidir, birinci növbədə. Öz ailəsi. Necə yaşayırsınız? Öyrəşmişsiniz deyə, yoxsa darıxırsınız, artıq sıxılmışsınız tənhalıqda? Yox, tənhalıq bilsən, tənhalıq bu elə bir şeydir ki, insanın daxili aləmi, əgər uyğunlaşmırsa bu kainatla, benim daxili alemim bu kainatla barışmır. Ona göre de ki, ne kadar götür qoy edirəm, fikirləşirəm, düşünürəm. Addım başı haksızlık, addım başı çetinliği. Uşaqlar ne gündədilər, ac qallar, suzu qallar. Ümumiyyətcə, belə şeyleri görəndə, diğer tarafta fikirləşirəm, deyirəm, Allah'ım ne yaxşı ki mənim. Belə şeylerden heç olmasa qorunmuşsan, saxlamışsan. O demək deyil ki, təyinalıq yaxşıydı. Heç de o yaxşıydı, tək Allah'dır. Ancak biz insanlar gereği artık, haradasa bizim evlatlarımız olardı, haradasa geleceğimiz olardı. Sence o da ki, yakin ki, kismet. Kismet diyen de bir sene vermeyip de Allah. Yakın mesleğet bilmeyip. Diğer taraftan, benim özüm de hiç sözünü istememiş. Ki uşak olsun neyse. Onu necə büyüdəcəyim, nə zulüm çəkəcəyim, mən çəkdiyim o zulümləri o da görəcəyim. Elə şeylərə dözmə çətindir. Bir insan ki görürsən ki övladı vəziyyəti yaxşı deyil, onu heç nəyə çatdırmır, nə isə imkanlaşdıra bilmir. Birinci növbədə uşaq yox, uşaq o qədər də anlamır. Ancaq o ata-ana, valideyn ya da o babası, nənəsi, onlar əziyyət çəkirlər. Onların içi ağrıyır, sınır. Başa düşünsə, onları düşünmək, başa düşmək, hər kəs onu ağlına görə deyil, onu düşünən insan. Bax ki, gör nə qədər kainatda adamlarımız var. Hərə bir sifətdə, hərə bir niyyətdə, hər kəs də öz bildiyini eləyir. Ancaq heç kim düşünmür ki, bəs bu yerdə qalan insanlar da axı, bunlar insandırlar, bunlar heyvan. Heyvan heyvanlığından öz sahibinə tabi olur, sahibi görəndə sevinir. Ve bu insanları kimi görsünler, sevinsinler. Neden sevinsinler? Çünkü onları sevindiren yoktu. Ancak onlara zulüm verenler var. Bir de geçsinler hiç olmazsa bir kabristanlığa baksınlar. Orada bilsen kimler yatır? O lotular, koçular, menem menem diyenler, özüne razı olanlar. Her demirim o kasıp tebegane için saymır hemen. Çünkü bir kasıp tebegane bizim kimi insanları belki de hiç insan yerine sayan yoktu. Bizi sayan bir Allah'ımızdı. Ama da ki tek kalmak, tənhə kalmak, ben hiç arzu olamazdım. Tənhə kalan insanın o içinde neler geçir onu bir Allah bilir. O dahilinde. Düzdür, benim dahili alemim çok güçlüdür, kuvvetlidir. Sevindiğim bir gün olmayı bak. Nedense benim kimse yüreğim açsın, sevindirsin. Bilsen o o sevmeyi o demek diyor ki sen neyse bir şey aldın götür geldin bugün benim ben onu o yok. O sevmek değil balam. İnsanın gereği ruhu sevinsin. Ruhu sevindirmek için de gereği sen özün Allah'a sever ben de olasın. Senin danıştığın dediğin o sözler, söhbetlerin hamısı o genç nesille örneği olsun. O uşaqlar çalışsınlar ki zehmet çeksinler. Ona göre de ki sen gereği ruhun sen sevinsin. Fikirleşmesen sabah ben neyi yiyeceğim?
Necə olacaq? Bilmirəm. Bəlkə sevinəcəyəm. Ancaq mən bilirəm ki, mənim sevindiyim gün o vaxt o olacaq ki, mənim ruhum öz dedə-babalarımla görüşəcək, tanıdığım insanlarla görüşəcək. O tanıdığım köçüb gedən insanlarla orada görüşəcəyəm. Onda ola bilər mənim ruhumu sevinə. Əgər Allah əlbəttə izin versə. Darıxmış sağ var üçün. Çox. Bəlkə də bu bizim sonuncu ola bilə çəkilişimiz ola. Çünki niyə mən elə bugün səhər özüm Asif dedi ki, bəs dayı gəlirik çəkilişə. Elə bir beynimdən, ürəyimdən belə bir şey gəldi, keçdi, bir dalga keçdi ki, bu bizim sonuncu çəkiliş ola bilər. Azərbaycan hansı bölgəsindən oldu siz? Mən doğulmuşam Qərbi Azərbaycanda, Ermənistanda, Ermənistanın Qafar şəhərində. Ancaq dedə-baba kəndimiz Qubadlının dəmirçilər kəndi. Sən mütləq şəkildə qəbristanlığa gedəndə hələ bir insan yoxdur ki, orada danışmasın öz qohum qardaşların görəndə, nə bilim, atasının, anasının, bacısının, kimsə də dostunun ya da sinif yoldaşının. Mütləq şəkildə sən, hər kəs danışır, hər kəs. Sən istəsən, istəməsən də səni danışdırırlar. Qəbristanlıqda. Bəli, sənə mələklər deyir qulağına, deyir, danış, buradadır, gəlib. Şükür Allah'ın ucalığına. Çay çək. İçək. Var çay. Var, hazır çay hazır. Mənim dəmlədiyim çay başqa cürdür. Necədirsin dəmlədiyiniz çay? Valideynlərimiz mənə müraciət edir ki, uşaqlarımızın, belə deyək də, psixi tamamilə pozulub. Böyük bir fəsadlar yaradıb həmən bu istifadə bunlar üçün. Bu, reabilitasiya işi deyil. Buna güclü mütəxəssislər, psixiatrlar qarışmalıdır. Bu fəsadları götürmək üçün yüksək təbəqəli, yüksək professionalizmə malik olan insanlar, psixiatrlar bu insanlarla işlətsin, düzəltsinlər, bərpa eləsinlər, sonra ondan sonra biz götürürük reabilitasiya. Yəni, narkotik vasitələr bugünkü gün narkotik istifadəçilərinin belə deyək də, başını aparır. Psix eləyir, dəli eləyir. Ona görə də bu Azad Yaşayış Özəl Tibb Mərkəzi bu cür xəstələrin müalicəsində böyük rol oynayacaq. Bəli, və şizofreniya deyiləsi bir xəstəlik var. Onun da müalicəsi buradadır. Mərkəzimizdə psixiatrik yardım psixiatrlar tərəfindən icra olunur. Hansı ki, xəstələrin konsultasiyasını, psixi xəstəliklərin diaqnostikasını və yeni nəsil dərman preparatlarının tətbiqi ilə müalicəsini icra edir. Mən bilsə necə dəmləyirəm? Necə? Mən izah edeyim mən sənə. Bax, aha. Quru çayı təkirəm babıdır bura, bu qabağa. Aha. Qoyuram kruşkanın içində, qaynar su tökürəm, çalxalayıram, çalxalayıram, bunu kraskası təmiz gedir. Aha. Rəngi gedir. Sonra soyuq suyla həmin o çayı soyuq suyuna yuyuram. Qaynar su yoxdur, qaynayır. Sən bağlayırım, özünə dəm alır. Gör, bir dənə çək görünür. Görsən necə köşəyə dəm alır bu. Əla, gözəl, təmiz. Xoruz pipiyi. Çay belə dəmləm. Həm də ki, artıq orada kraska deyilən şey qalmır. Həm qaynar su apar, həm də soyuq su ilə onu yıxalanır. O dəmləm. Mən həmişə tün çay dəmləyirəm, çivir. Ancaq çivir dəmləyəndə mən daha başqa cür dəmləyirəm də onu. O çay qaynamalıdır. Hmm. O içində qaynır olur. Nəyi var onu artıq sıxır da. O tün çayda həbsxanada. Hə də o sürmədə oturanlar, o Sibirdə oturanlar bilir o tün çay nə olan şeydir. O tün çay, ümumiyyətcə tün çay o qanı hərəkətə gətirir. İnsan soyuqdan bir balaca bilsən qoyursan özünü. Çay. Çək Arif də. Çək. Uzun bir yol gəlmişik Kürdəxanaya. Ancaq çalışırsan ki, yenə deyirəm sənə, o zamanı gərək özün yaşayasın. Heç kimdən də asılı olmayasın.
Çünkü kəbristanlığa gedəndə sənlə heç kim gedir. Nə dədə, nə nənə, nə qardaşın, nə balan, nə bacın, nə də övladın. Sən tək gedirsən o qəbristanlığa. Burada götürürüm, sual çıxır ortaya. Yaxşı, mən bilirəm ki, mən o istər istəməz özümlə gedirəm, özümlə heç nə aparmıram. Mən nədənsə kiməsə əzab əziyyət verməyə ya da kimsə arxasında danışmağa, kimsə nə bilim qeybətini qırmağa, kiməsə qarşı nifrət eləməyə mənim nə haqqım var? Bax, sən diqqətlə fikir ver, yenə gör nə qədər insanlar gecə gündüz Allaha dua eləyirlər. Gecə gündüz Allaha dua eləyirlər. Sən yaxşı dualar eləyəcəksənsə, Allah qabağın yaxşı işlər, yaxşı əməllər çıxardacaq. Yox, əgər sən nifrətlə, kiməsə qarşı nifrətlə, qarqışına, o hamısı geri dönür həmin o insana. Vallahi billahi, belə bir şey var, bilsən də dedim sənə. Yaxşı elirsən, yaxşılıq alırsan cavabını. Bəddi elirsən, pisti elirsən, pisti alacaqsan cavabını. Görürsən, gündə-gündə nə qədər insanlar gedir dünyadan. Sən bax ki, bu yer kürəsi özü böyük bir qəbristanlıqdır. Bunu insanlar həqiq eləyə bilmir ki, ay balam, bu kainətin özü qəbristanlıqdır. Zaman-zaman bu yer kürəsində boşalıb. İnsan necə o mesarubka olur, görürsən o beton meşalka var. Bütün torpaq belə meşalka olub, təmiz, bütün canlı nə varsa məhv olub gedib. Yenidən həyat bərpa olunub, həyat gəlib. İndin özündə də həmin dövr gəlib çatıb. Çünki insanlar yer kürəsini zəhərləyib. Bu yer kürəsi tam zəhərlənib. Artıq kainat bunu qəbul eləyə bilmir. Deməli, dağıdıcı silah Allahın o küləkdir, yeldir, seldir, nə bilim, tufandır. Bunlar hamısı zəlzələdir, bunlar hamısı artıq yavaş yavaş işə düşür. Ora gedəndə insan özünə nə aparır, ay Arif da? Ora gedəndə bilsən nə aparır insan? O yerdə qalanlar deyir, Allah rəhmət eləsin. Yəni, görba gör olsun. Söyürlər sənin ölünə, dirinə. Axı, nə məcburdur ki, sən gedib kimsə... Dəcək, bax yəni bu, ətrafında da gör nə qədər var. Satmaq, atmaq, yaltaqlıq. Yaltaqlıq, bu kişiyə yaraşan şey deyil, axı, yaltaqlıq. Bu məmurların 99% yaltaqdır. Alçaqdır, keyfiyyətsizdir. Bunlar bir də millətin içində çıxıb demir ki, ay insan, ay xalq. Bunlar başa düşmürəm, bu... Bunlar hardan törəniblər, kimdən törəniblər? Bəlkə heç bunlar Azərbaycanlı deyil, mən bilmirəm. Pensiyalarınızı hamısını eyvanlara xərcləyirsiniz. Hamısı. Hələ uşaqlar da görsən, hərdən köməkli eləyirlər, sağ olsunlar. Onların kömək olmasa, demək olar ki, mən vallahi ac qalaram burada. Sən inanırsan, mənim xala dinikim bomboşdur. Orada mənim yeməyə heç nəyim yoxdur. Əgər nə qədər heyvanlara qarşı mərhəmətli olsanız, soy düzünüzə baxa bilərik. Ruzu bəri, hə, buyur, buyur, buyur. Bu pişiklərindir. Və bu hansı pişiklərdir? Doğramış. Kalbasaların hamısı pişiklərə bir heyvanlara. Bu taxıda doğrayıram, görürsən. Gedib o aptovoydan alıram, ucuz qiymətə də, sağ olsunlar. Can ayrı, Arif dayı, ancaq heyvanlar üçündür. Başqa bir şey demək olar ki, yoxdur da. Buna da mi şükür? Şükür Allah'ın ucalarına. Əsas odur ki, indi səhər aparıb olanı yemək. İki dənə təmizləyirəm pişiklər üçün. Üç dənə, dörd dənə də təmizləyirəm ayrı-ayrı ki, balaca küçüklər üçün də. Onlar yiyə bilmirlər axı. O balacalar yiyə bilmir. O yeri xırda-xırda doğrayasan gəsinlər. Neçə dənə heyvan var küçədə? Çoxlar, biri 25 dənə pişikdir. Hamısı sizin əlinizə baxır. Canay arşıda. Yox, var insanlar var ki, yemləyirlər, onlar da sağ olsunlar. Tək mən deyiləm ki, bu Allah sevər bəndələr o qədər var ki. Vallahi billah, mən deyim sənə ki, acı götürgənə nə isə bitkə yeyirəmsə, mən onunla da şükür eləm Allahın ucalığına ki, acı qalmıram. O kamerada gözləyirin ki, səhər açılacaq bitkə, qapqara zıq kimi çörək verəcəklər. Bir də o mal duzu verəcəklər ki, sənə onu ona yaşamaqdansa, yenə də yüzündə az çox işıqlı dünyadır da. Həm də özüm də çalışıram, işləyirəm, nəyisə eləyirəm. Xala dinikdir, nə bilim, nə oldu da, kim nəyisə verirsə Allah bərəkət versin. Verənlər də olur, verməyənlər də olur. Dayı sağ ol, baba sağ ol. Sağ ol, sağ ol, Allah canını sağ eləsin.
Arif daha deyir ki, mənim bir tuvalet hamamı sanitar qovşağının səksi necə səliqəlidir. Açmıdır, eləsən her şeyin yerində qaydasında. Səliqə səhman öz yerində, halal olsun size. 70 yaşlı bir kişinin sanitar qovşağı. Burada demək olar ki... Səyisi gəlir, tərtəmiz. Ondan başqa, mən həmişə demək olar ki, dizandarandır bu. Belə sabunlardır, bak belə üçün, məsəl üçün. Mən bunlar üçün əsir gəmirəm, deyilsən necə. Təmiz, deyilsən necə, təmizlik o başqa bir aləmdir. Bəli, bəli. Həm də ki, hər bir insanın o... Mən elementar bir şey deyim ki, sən gör günəni o... Tuvaletdə girib baxanda görsən ki, çiçək kimidir. Demək bunu o insan özü təmizkar insandır. Yoxsa gedib baxırsa girsən ki, sən o sonra girməsən yar. Düzdür, düzdür, ayıqda. Səliqə səhman öz yerində. Evimizin də səliqə səhmanı çox yüksək səviyyədə. Odur ki... Tənha canavar. Açan gəlsəniz bu ev, yenə deyirəm, qurban deyil, bu insan üçün. Ümumiyyətcə, əskərlərimizdən də gələn olub burada qalıblar, zabitlərimizdən də olub gəlib qalıblar. Elə olub ki... Bu ev xalqın evidir. Millətin evidir. Allah bağışlayandır, bəli. Ancaq insanlar bir-birini bağışlamağı bacarmır. Çox təəssüf. Hələlik. Sağ ol, Arifdə. Sağ ol, görüşəm. Əgər sizin də ətrafınızda narkomaniyadan əziyyət çəkən, alkoqalizmdən əziyyət çəkən insanlar varsa, buyurub müraciət edə bilərsiniz. Azad Həyat Rehabilitasiya Mərkəzi. Nurlan, Yunus və Hikmət. Azad Həyat Rehabilitasiya Mərkəzində müalicə alırlar. Nurlan, neçə vaxtı müalicə alırsan? 184 gün, 6 ay, 4 gün. Neçə vaxt idi istifadəçi idin? 14 il. 17 il ağır istifadəm olub. Bir ildir ki, ayıqam, təmizəm, şükür Allah. Yəni, sağalma mümkündür də. Çıxış yolu var, o da yeganə rehabilitasiyadır, qardaşım. Yaptım proqramı. Mən 25 ildir istifadə edirəm, qardaşım. Pramidol vururdu, qardaş. Laşatka, fleskublu. Burada sağalmaq olur, mümkündür. Çünki burada Allahın nəzəri var. İnanın, gəlin, sağalın. Kurs bizdə müalicə 6 aydır və insanlarımıza, xalqımıza müraciət edirəm ki, ümid bizi itirməyin. Azad Həyatda, Rehabilitasiya Mərkəzində narahat olmayın, öz evladınızı bizə etibar eləyə bilərsiniz.